Salam, hörmətli izləyicilərim. Bugün də belə bir naxış toxumuşam. Bunu istədim sizinlə bölüşüm. Bu da çox qəşəng, həm də asan toxunan bir naxışdır. Sapım nazik sapdır. 100 qramlı, 400 metrəlik sapdır. Onun üçün yenə də eyni sapdan götürmüşəm. Kısa formada yığacağım yülün üstüne. İki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 ilmə, 20 ilmə yığdım. Buradan da bir düyün attım, açılmasın. İndi buranı bir tas bir düz yenə toxuyuram, iki sıra rezinka əvəzi, naxış düz olsun deyə. Bir tas bir düz toxuyuram. Bura düz üzüdür. Bir ters bir düz toxudum. Kim istəsə iki ters iki düz də eləyə bilər. Kim ürəyi necə istəyir hələ də toxuya bilər. İndi arxa uzdan da yenə tersi ters düzü də düz. Bir sırada buradan toxuyuram. Bir ters, bir düz. İki sıra toxuyuram. İki sıra bəsdir, çox toxuyan deyiləm. Bura indi düz üzü, düz üzündən hamısını düz toxuyuram bir sıra. Xıracın hamısını düz toxudum, düz üzüdür. Arxa üzdən də hamısını tərs toxuyuram. İndi yenə düz üzündən, ilmələr hamısı düzdür.
İndi düz üzdən birinci kənarı götürürəm, toxumuram. İndi 2 ilməni, bu 1, bu da 2 ilmə. Bu 2 ilmənin arxasından bir ilmə çıxardıram. Sonra bu 2 ilmənin içindən bir ilmə çıxardıram. Yenə 1, 2, 2 ilmənin arxa tərəfindən boşluqdan çıxardıram. Sonra 2 ilmənin içindən. Yenə bu 2 ilmənin arxasından çıxardım. Sonra 2 ilmənin içindən. 1, 2, 2 ilmənin arxasından. Sonra bu 2 ilmənin də içindən bir yerdə çıxardırıq. Yenə 2 ilmənin arxa tərəfindən. Sonra ikisinin de içinden bir yerde çıkardım. Bir, iki, iki ilmenin arkasından. Sonra ikisinin içinden. Yine iki ilmenin arkasından. Sonra iki ilmenin içinden. Yine iki ilmenin arka tarafından. Yenə 2 ilmənin içindən. Yenə 2 ilmənin arxasından. 2 ilmənin içindən. Bu kənar ilməyini toxudum. Belə. Arxa üzdən hamısını tərs toxuyuram. Bu yüzden hamısını ters toxuyorum. İlmeler düz yüzden hamısı düz olmalıdır. Bu artırdığımı da toxuduğumu da hamısını bu yüzden ters toxuyorum arka yüzden. İndi bura düz üzüldü. Düz üzündən indi yenə bir sıra düz toxuyuram. İlmələri axıra qədər hamısını düz toxuyuram. Belə bir naxış alınır. İndi arxa üzdən hamısını yenə bir sıra tərs toxuyuram. Bu aradaki ilmələri neçə ilmə, istəyirsiniz 4 cərgə yox, 6 cərgə toxuyun. Kim neçə cərgə istəyir o qədər toxusun. İndi mən bunu təzədən həmin naxışı göstərmək üçün kənar ilməyi götürdüm. 1, 2 ilmək. 2 ilməyi arxa tərəfindən çıxardıram. Sonra da bu ilmələrin içindən, 2 ilmənin içindən. Yenə də 1, 2, 2 ilmənin
arka tarafından götürdüm. Sonra bu iki ilmeğini içinden götürürüm, bir sardıram. İlmelerin sayı artmıyor. Olduğu kimi kalır. Birini artırırım, birini burada kesirim. Ona göre de ilmelerin sayı olduğu kimi kalır. Yine de iki ilmenin arkasından götürdüm. Bir de iki ilmenin içinden. Forma da alınır. Yine bir, iki. İki ilmeğinin arkasından. Sonra da iki ilmeğinin ikisini de içinden çıkardırıyorum. Bir, iki ilmeğinin arkasından. Sonra da bu iki ilmeğinin içinden. İlmeğim çıktı. Yine iki ilmek aldık. Onu da arka tarafından götürdüm. Bir defa da içeri taraftan. İkisinin içinden. Kenar ilmeğini de düz tokudum. Böyle forma doldu. Şimdi arka taraftan yine bir sıra düz ters tokuyum. Arka taraftan ters tokumu bütün ilmeler. Böyle bir nakşı alınır. Yine bir sıra düz, arkadan bir sıra ters gelip yine aynı şeyi tekrar ediyoruz. Olmadı. Sağ olun. Gelen videomda görüşene kadar.